Hal-hazırda həm söhbətimiz Filologiya üzrə fəlsəfə doktoru, Azərbaycan Yaşlılar Birliyinin Qarabağ bölməsinin sədri Ənvər Əhməddir. Ağlım kəsəndən sonra çox böyük bir milli ağrı var. Qarabağ ədəbi mühitin yadımıza salaq. Sən gül ilə gül gözəlim gülşən içində. Bülbüllər ilə mən də qalığım şivən içində. Biz müasir yazanlar bunların hələ səviyyəsində deyilik. Təbiət laləni gözəl yaradı, heyf ki onun da qəlbi qaradır. Bizim deyirlər yalandan zamana ehtiyacımız var, amma bizim ömrə ehtiyacımız var. Misal var, deyir yetimin ağzı çörəyə çatanda başı ölümə çatır.